Bu torpaq sahəsi meşəz olağın. Mənə аренда kimi, yəni yazılı rəsmi yox, belə bir ləsini vermişdi mənə 8 son arpa, 10 hektar yerə. Bağlı. Aha. Nəsə birinci ili 8 son arpanı götürdü. İkinci ili gələndə mənə qoymadı, arpanı gətirməgə dedi ki, hökman qo qalsın. Qalsın ağzı qışa, mənə dedi ki, Yıxandan ehtiyacı 60 köpəkədir, 50 köpəkədir. O qiymətində verməlisən. Qaldım çıxılmaz vəziyyətdə. Məndən 3000 pul aldı. Cavanşir bəy, Ağalov deyilənə qədər familiesidir. Hətta 19-cu ildə, 2019-cu ildə mənim heyvanım girmişdi. Bu e, belə təhıl yeri ərazisinə bura təhıl əkilmişdi, amma sarı çəkli yer idi. Meşəz olağıdı. Mənə həcə qorxu gəldi, məni apardı öz ofisinə. Dirişi ki, 2000 verəsən. Dedi mənim əmim başqa dönüb. Evlə pulum yoxdur. Diri bir yəgar knovka basaram. Hətta qorxu ilə mənə gəldi ki, sən atdırıram içəri. Aparıb 3000 verərsən şöbiyə. Başını ağlayırsan. Verməm 2000-imi, buraxım, heyvanları da buraxım. Mənim 2 hektar torpaq sahəm var. Arpa ekmişdim. Həmin o torpaq sahəsinin yanında onun səhifə nömrəm 50, 17-18 hektar torpağı var. Həmin meşə zolağıdır, meşə torpaqlarıdır. Mən 2006-cı ildə onu bələdiyyə torpaq bələdiyyədən almışam 2 hektar torpağı. Bu 2006-cı ildən bəri Ağalarov Cəmanşir mənim başıma gətirmədiyi oyun olmayıb. Taxıl ekmişəm, taxılmışım deyib. 35-40 santimetr hündürlükdə mart ayında gəldi mənim taxılımı, kətanı saldı, taxılmışımladı. 2018-ci ildə Kanalımıza müraciət edən Salyan rayon sakinləri bildirmişdilər ki, Cavanşir Ağalarov adlı fərdi sahibkar onların torpaq sahələrini zəbt edib, daha sonra isə həmin ərazilərin bir hissəsində balıq gölü yaradıb və vətəndaşların istifadəsinə qadağa qoyub. Həmin sahələrə otlatmaq üçün keçən malqaranın sahiblərindən isə hədiqorxu yolu ilə pul tələb edib. 22 iyul tarixində yayımlanan bu video reportajdan sonra sözü gedən sahibkar Cavanşir Ağalarov qarşı tərəf mövqeyi bildirmək üçün kanalımıza müraciət edib. O bildirir ki, hakkında dilən ittihamlar qərəzli və əsaslızdır. Həmin torpaq sahələri rəsmi sənədlərlə fərdi sahibkar olaraq onun şəxsina aiddir və bundan bütün müvafiq qurumlar xəbərdardır. Rüşvət və hədə-qorxu halları baş verməyib, yaratdığı balıq gölünün nişası isə tam qanunidir. Təfərruatlar video reportajda. O şəktiyüz reportajı mən gördüm, qulağazı. O reportajlarda danışılanlar heç biri düzgün deyil. Heç birinin əsası yoxdur. Əsas ona görə yoxdur ki, birinci danışanın orada məhkəmə predmeti var, polisə düşüb şahid edib. Orda torpaq, çayklar torpağı, meşə torpağıdır. Ekspert rəyi var onun üçün mən sizə göstərdim burada. Yenə sonra torpaq komitəsindən ki, rəyi var ki, o meşə torpağıdır və burada verdik, demək, departa meşə departamentinin sənədi var, müqaviləsi var ki, uzun müddətə bağçılıq üçün, bağçılıq üçün ora istifadə verilib. Onların dedikləri heç birinin heç bir əsası yoxdur. Biz müqavilə əsasında meşə torpağını götürmüşük, faktiki olaraq 37 hektardan 21 hektarın, yəqin ki, orada siz görmüsüz, 21 hektarı biz əkmişik. Yaxşı da nəticə əldə etmişik. Demək olar ki, hardasa 18 hektarı tamamilə ünləri yaşıllaşmaq, yəni bağçılıq üçün istifadə qaydasında gedib, yoxlamaxtımız var, gəlib yoxluyublar yerində. Əksənə belə bir az da təşəkkür bildiriblər ki, 1 ildə 18-20 hektar torpaqda ağac əkmək çox yaxşı nəticədir. Ağac əkmişük. Orda da bizim yerlərimiz olub, düzdür, ağaclar arasında bəzi yerlərdə ot, ot deyirik də, yəni çırası otlar olub və ağacı həmişə qorumaq üçün biz orada nəzarət saxlamışıq. Və eşitmişəm ki, o birinci ki, danışan var idi orada. Danışan ə məşə yerin gəlib zəf t eliyib ki mənə əmin buranı əmirsə bələdiyyə işləyib əmin buranı mənə icarəyə verib bələdiyyə sənədli icarə verib sonradan xəbərdə sənədli təsdiq eliyib ki bu məşə torpağıdır bələdiyyənə ixtiyarı yoxdur ki məşə torpağına sənəd versin bu məhkəmə prokuror məhkəmədən də keçib polisdən də keçib bu öz yerin tapıb ki məşə demə məşə torpağıdır və müqavilə əsasında mənim istifadəmdədir Opgədir. Çünki orada danışan deyir ki, məni güya hədə qorxu gəlir, gətirib, neyib, nə, nəvə, nə, nə, cürbəcür sözlər deyib. O adamı mən Selyana gəlməncə, yəni dəfələrlə mən eşidirdim ki, elə öz həmsəoğlu yanında danışan mənə şişərlər ki, ən oğulay, bizim sahənə, yəni ki ağaclar olan yeri otarır, otu otarır. Bizə e, gecə çıxdıq burdan öz nümayəndələrimizlə, getdik, gördük, bəli, orada hardasa 10-15 heyvan yiyib yatıb sahənin içəsinə yiyib yatır və heyvanları qaldırdı, gətirdi. Heyvan öz qapısını tanıyır, gətirdi qapıda bildik ki, kimi deyvan deyil. Soruşduq, o bizə məlumat verdi ki, orada onun nəzarətçisi, özü evdə idi, kəndin içərisində idi deyir. O yaxında öz yeri var, yatağı yeri var. Dedi mənə bu heyvana sahibi deyib ki, axşam hava qəraldı, aparıb ötürürsən o sahəyə, səhər səhər 6:00-da avşığılanmamış gedib heyvanlar xətisə və ona zəng vurduğu axşam gəlmədi yaxın gəlmədi sərsü günü onun bir qohumu var qohumu ilə bir yerdə gəldi fatki bu günləri burdadır yenə danışdılar sözün düzün o deyəcək gəldi xəşərlər ki yəni sələnə gəlincə mənim otağıma gəlincə mən o da oğlanı tanımamışam çünki yaşda çox uşaqdı mən görməmişəm onu viradi mənə dedi ki Səhvə düşmə, müəllim. Bu da bilir də sərf eləyib, düz eləməyib, otarıb, ağacları da kökləyib. Bunu nəzərə alasan, mənə görə. Və nəzərə almışuq gedib, biz ona hədə qorxu gələyib, pul alağa, elə bir şey olmayıb, yalan dolan. Elə bir şey yoxdur. Üçüncüsü ki o Cahid adında bir oğlan orda danışıb. Bəli, şorsud yerində bizim meşə torpaqlarımız olub. Əvvəllər istifadə edərmişük, əkin dəkmişük, ağac dəkmişük. Amma Ona bir avastə, bir avastə, ora yaxın olduğuna görə o evi həmin adam Cahid nəzarət edib. Şümləmə pulum vermişəm, bala pulum vermişəm, əkin pulum vermişəm, olub taxıl da olub, yonca da olub, əvvəllər indi yox. Çünki axırıncı il bilirsiniz, sənədi göstərdim sizə, 2020-ci ildən bağçılıq üçün verilib, orada heç bir əkin söhbəti ola bilməz. Əkinlərlə söhbət edə bilməz. Və sonuncu o deyir, pul vermişəm, pul söhbəti yox. Sadəcə olaraq orada olan çıxan məhsuldan saç şəkilə məhsuldan xalis gəlirdən mən ona pul vermişəm, hörmət eləmişəm. Və hətta ki taxıldı bişdirib, filan qədər verdim, şam filan qədərini götür, filan qədərini imkan olsa mənə ver. Bu şəkildə qarşılıqlı, heç bir narazılığımız olmayıb. O deyir 2014-dən düz yətdi. 2014-dən bizim orada əkinlərimiz olub. Amma 2020-ci ildən əkin tamamilə dayanıb. Biz də başladıq orada dediyim yerdə, hardasa dediyim qaydada az əkməyə. Onun bir hissəsi bu cahid Məndən xəbərsiz gedib şumlamışdır, taxıl yerini şumlayıb pamuq əkmişdir. Yəni belə götürəndə torpağa zəf t eləmişdir. Mənim razılığım yoxdsa, istifadəçinin razılığı yoxdsa bu zəf sayılır. Və gəldirlər yoxladılar, Meşə dairə ekologiya gəlib yoxlayanda dey, bitər xahiş elədik ki, bu pamuğun yığsın, sonra ağacaş. Hey, yəni, belə də oldu. Cəcd olsa, çünki taxıldan sonra əmələ gələn pamuq həmişə giz açır. Çəkdi dekabr ayının içərisin biz həmin yeri indi yəqin siz görürdüz üç də sıra hardasa 1500 ağac çəkilib həmin 4 hektarla. O yeri şumladuq. Ancaq gördük ki şaxta başlayır, hamsını əkə bilmədik. Hardasa 2 hektarın onun ağac çəkdik. Siz də onu görmüsünüz. Şeydəydə olsa o ağac əkmişdi. Binlər də tutub min şükür yaxşıdır. Bu vəziyyətdə, yəni burada olan söhbətlərçi var, onlar mənə qarşı qərəzli münasibətdə olublar. Qərəzli olduğuna görə mən belə sayıram ki, qərəzli olan halda bu heç bir şey qəbul olması bir şey deyil. Sənədlər də göstərdim ki, bu şəkildə olub. Onu xərtəşçi nalçılıqdan da gəlib yoxluyublar, ekspertdə təzə Şirvan ekspert zonal ne gəlib yoxluyub, dəssə göstərdim, rəy verir ki, bu meşə torpağıdır. Qalan ki, orada deyirlər, çəkilişdə mən gördüm, deyir ki, burada göl vurublar. Xeyr. Həmin göl olan sahə Ehşə torpağıdır. Bunu sizə sənətlə də, xəritə ilə də göstərdim. O gölün kimə aid olmasını da göstərdim, gözüz icazə müqaviləsi ilə. Beləcə torpağıdır. Beləcə torpağımda bəli gül vurublar, neyniblər. O üçün sərəncam verilib, qol çəkilib, icazə verilib, özə balıqçılıq üçün verilib. Sənədə oxudunuz. Balıqçılıq üçün verilib. O gölün mənə heç bir aidiyyəti yoxdur. Qalam Ehşə torpaqları, bəli mən istifadəmdədir. Mən e, çalışıram ki, yüksək səviyyədə mən orada işi başa çatdırım.